Bəli, əziz vətəndaşlar, soydaşlarımız, buna buraxılmayanlar bütün azərbaycanlılardır. Burada gözlənən hər kəs, burada bir dənə gürcü yoxdur. Yəni gördüyünüz kimi, burada olan hər kəs bütün azərbaycanlılar, yəni Gürcüstanda yaşayan azərbaycanlılar, Gürcüstan vətəndaşı olan azərbaycanlılardır. Bəli, gördüyünüz hər kəs oturub bir yerlərdə gözləyirlər. Baxın, kim nə isə gözləyir, kim yol gözləyir, kimsə buraxılmağa gözləyir. Amma bəli, gördüyünüz kimi, hər kəs bir yerlərdədir. Kimsi də buraxmırlar. Hər kəsin işi də, hər şey də düzgündür. Amma problem yaradırlar. Nədənsə buraxmırlar. Əziz soydaşlarımız. Ürün, baxın, görün. Baxın. Gəlmişik, buraxmırlar. Keçməyə buraxmırlar polisə. Bu qədər millət yığılıb bura. Gördüyümüz hər kəs. Hər kəs yığılıb bura. Heç kimsə, hər kəsin bileti doğru. Hər kəsin bileti doğru, heç bir harbəyəmi yoxdur. Burada bunlar bir milləti Kütahisin aeroportunda baş verir. Bütün biletləri, hər şey doğru. Stratopkası var, bilet, gediş, dönüş, hər bir şey var. Buraxmırlar. Burada qaynar deyirlər ki, buraxmır sizi. Bizi buraxmırlar. Yığıq hər kəs. Kimsə buraxmır.